Salam, hər vaxtınız xeyirli olsun. Xəbərimiz varın, bugünü olan ilk buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Paytaxtda sürücünün yol hərəkəti qaydalarını pozması qəza ilə nəticələnib. Avtomobillərə ciddi ziyan dəyib. Neftçilər və Bülbül prospektlərinin kəsişməsində ötmə əməliyyatını düzgün icra etməyən minik avtomobilinin sürücüsü əvvəlcə sərnişin avtobusuna, daha sonra isə yol kənarında park edilmiş digər iki minik avtomobilinə dəyib. Hadisə zamanı avtomobillərə və avtobusa ciddi ziyan dəyib. Bir nəfər yüngül xəsarət alıb. Əraziyə Səbai rayon polis idarəsinin və yol patrulu xidmətinin əməkdaşları cəlb olunub. Yolda yaranan süni tıxacın qarşısının alınması məqsədi ilə avtomobillər evakuasiya edilib. Hadisə ilə əlaqədar avtotexniki ekspertiza təyin edilib. Faktla bağlı araşdırma aparılır. Bakının mərkəzində, Səbail rayonunda isə zəncirvari yol qəzası baş verib. Hadisə nəticəsində bir nəfər yüngül xəsarət alıb. Hadisə Ceyhun Səlimov və Əbdülvahab Salamzadə küçələrinin kəsişməsində körpünün altındakı yol arzında qeydə alınıb. Ceyhun Səlimov küçəsindən Əbdülvahab Salamzadə küçəsinə dönmək istəyən avtomobil düzünə hərəkət edən nəqliyyat vasitəsinin yoluna çıxıb. Nəticədə qəza baş verib. Hadisə zamanı avtomobillərə ciddi ziyan dəyib. Əraziyə yol patrulu xidmətinin əməkdaşları cəlb olunub. Avtomobillər cərimə meydançasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Elə Tovuzda da zəncirvari yol qəzası baş verib. Hadisə rayonun girişində qeydə alınıb. Belə ki, hərəkətdə olan 3 minik avtomobili toqquşub. Qəza zamanı xəsarət alan 2 nəfər xəstəxanaya yerləşdirilib. Daha 2 nəfərə isə ambulator yardım göstərilib. Faktla bağlı araşdırma aparılır. Avtoqəza nəticəsində xəstəxanamıza 4 nəfər müraciət eləmiş, gətirilmişdi təcili yardım vasitəsilə. Xəstələrin vəziyyəti kafidir. 2 nəfəri xəsarət almamışdır, 2 nəfərin xəsarəti vardır. Birinin qulaq seyvanında cırılmışdır, hal-hazırda tikiş qoyuldu, vəziyyəti kafidir. O biri xəstəmizin isə ayağında və dirsəyində əzniklər var, rengin olundu, rengin vəziyyətləri kafidir. Ucarda isə velosipedçinin ölümü ilə nəticələnən yol qəzası baş verib. Hadisə axşam saatlarında Bakı-Qazax magistral yolunun Ucar rayonunun Qaradağlı kəndindən keçən hissəsində qeydə alınıb. İlkin məlumata görə hərəkətdə olan avtomobil yolu keçən velosipedçini vurub. Ağır xəsarət alan kənd sakini hadisə yerində ölüb. Paytaxtda avtomobillərə qənim kəsilən şəxs və ya şəxslər peyda olub. Oğurluq əməlini törədənlər avtomobili evakuatorla aparıblar. Təfərrüatlar süjetdə. Səhər-səhər maşınıma gəlib yaxınlaşanda görürəm ki, maşınımın sol güzgüsü yoxdur. Bizdə burada Nərmin Market var, onun görürsünüz də burada həyətdə kameraları zadı var. Mən getdim orada kamerada baxdım ki, səhər radələrində qonşu da oradadır ki, onun da maşınını həyətdən aparıblar. Orxan Murtuzov artıq bir neçə gündür ki, maşının sol güzgüsü yoxa çıxıb deyə onu idarə edə bilmir. Naməlum şəxslər tərəfindən güzgü oğurlanıb. Hadisə Bakıxanov qəsəbəsində baş verib. Bu hal əslində ilk dəfə deyil ki, baş verir. Eyni məhəllədə artıq bir neçə dəfədir ki, eyni cür hadisə təkrarlanır. Belə ki, maşın oğruları bu dəfə günün sübh çağında bir nəfərin maşının güzgüsünü, digərinin isə evakuatordan maşınını oğurlayıblar. Oğru nə istər, qaranlıq gecə deyiblər. Amma bu oğrular səhər 7 radələrində evakuatorla maşın belə oğurlayıblar. Təxminən bir ay öncə isə başqa bir şəxsin maşının akkumulyatoru və digər hissələri oğurlanıb. Görünür, oğrular peşəkardı. İstədim xodluyum maşını, gördüm maşın xoda düşmədi. Gördüm ki, kapot açıq vəziyyətdədir. Sonra açdım kapotu, gördüm ki, akkumulyatorla dinamo yoxdur üstündə. Kamera baxmışıq, kamerada görsəndə necə gəliblər. Necə aparıblar, yəni Priora markalı maşıyla, ax rəngdə gəliblər, 4 nəfər idilər, deyəsən. Gəldilər, kapotu açdılar, görsənir necə açırlar, necə aparırlar. Məsələ ilə bağlı Sabunçu rayon polis idarəsinin 13-cü polis bölməsindən bildirildi ki, hazırda faktla bağlı araşdırmalara başlanılıb. Nasaz vəziyyətdə olan Volkswagen markalı avtomobili oğurlamaqda şübhəli bilinən Füzuli rayon sakini saxlanılıb. Elmira Seyfəddin qızı Orxan Qurbanov, İTV Xəbər. Belə, xəbərimiz vardan bu saata bu qədər. Efirimizi isə həmkarım Pərvin Əskərlinin təqdimatında İTV Xəbərin 12 buraxılışı davam etdirəcək. Pərvin, hər vaxtınız xeyir. Salam Murad, xoş gördüyəsiz tamaşaçılarımız. Buyurun, söz sizdədir. Təşəkkür. Müzik